Qədim Azərbaycan şəhəri, 44 günlük vətən müharibəsindəki tarixi zəfərimizin tacı Şuşa artıq turistləri qəbul etməyə hazırdır. Martın 18-dən Şuşaya turist səfərlərinə start veriləcək. Bu addım böyük qayıdış siyasətinin tərkib hissəsidir. Vətən müharibəsindən sonra Şuşaya təşkil olunan ilk turist səfərləridir. Həftədə bir dəfə olmaqla Şuşaya avtobus turları təşkil olunacaq. Vətəndaşlar 6 martdan etibarən turizm agentliklərinə, şirkətlərinə müraciət edərək bu səfərlər haqqında məlumat əldə edə və ümumiyyətlə səfər tur paketləri əldə edə bilərlər. Səfərlər 2 və 3 günlük olaraq təklif olunur. 2 günlük səfərlərdə 1 günlük gecələmə ilə qiymət 215 manatdır. 3 günlük səfərlərdə 2 günlük gecələmə ilə qiymət 370 manatdır. Tur paketə oteldə gecələmə, avtobus transferi, səhər yeməyi və bələdçi müşayiəti xidməti daxildir. Səfərlərinin təşkili işğaldan azad olmuş ərazilərdə iqtisadi fəallığın artırılmasını hədəfləyir. Turistlər səfər çərçivəsində Füzuli şəhərinin mərkəzindəki dağıntıları, ilk şəhid abidəsini ziyarət edəcək. Şuşada Cıdır düzü, Vaqif məqbərəsi, Mehmandarovların evi, Bülbülün ev muzeyi, Yuxarı Gövhərağa məscidi, güllələnmiş heykəllər meydanı, Şuşa qalası, Şuşanın Gəncə qapıları və Xarı Bülbül simvolu, Qazancı kilsəsi, Şuşa Realni məktəbi kimi tarixi abidələrlə tanışlıq imkanı olacaq. İndiyədək Şuşa şəhərinə və işğaldan azad olmuş ərazilərə təşkil olunan yolumuz qarabağa.az saytı portalı vasitəsilə təşkil olunan səfərləri ekskursiya səfərləri adlandıra bilərdik, çünki orada gecələmə xidməti təqdim olunurdu. İlk dəfə olaraq Şuşa şəhərində gecələmə ilə belə bir xidmət təklif olunur. Bu səfərlərdə 18 yaşına çatmış Azərbaycan Respublikası vətəndaşları iştirak edə bilərlər. Turist səfərləri üçün 40 nəfərlik avtobuslar ayrılacaq. Gələcəkdə işğaldan azad olunmuş digər ərazilərə də bu cür səfərlər təşkil olunacaq. Turanə Tağızadə, Əziz Əzizov, ATV Xəbər.